Görürsən, universitetə qəbul olmaq istəyir, tələbədir də oxuyur, kesilir imtahandan. Görürsən, küsür. Mənə nə qədər valideynlər buna görə xəbər göndərirlər ki, balamla otur danış. Ya da özləri gəlib yaxınlaşıblar, mən deyir, mən aslında bacarıqsız insanam. Bir sahədə olan belə deyək də, uğursuzluğu bütün həyatına tətbiq edir ki, mən uğursuz insanam. Sən uğursuz insan deyilsən. Halbuki yəni, o hadisədə sən uğur qazanmamısan. Hətta belə bir yaxşı deyim var idi, bir alim fikri idi, xoşuma gəldi. Tutaq ki, sən bir imtahanı keçməmisənsə, onu sınaq imtahanı kimi gör. Necə sınaq imtahanında, məsələn, gedirik əvvəlcədən imtahandan qabaq sınaq imtahanına veririk. Orada, məsələn, keçməsək də, orada da ümidsiz olmuruq da, amma başa düşürük ki, nə boşluqlarımız var. Gələn dəfə neyinirik özümüzü? Hazırlayırıq da. Əslində, biz bir hadisədə uğur qazanmamışıqsa, uğursuzluğa fokuslanmamalıyıq. O uğursuzluğun səbəblərinə mərkəzlənməliyik və gələcəkdə onlardan uzaq düşməliyik ki, uğuru qazanaq.